Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 21 fevral saat 15 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu yağmursuz hava şəraiti müşahidə olunur. Lakin Balakən, Şəki, Quba, Xaçmaz iqtisadi rayonunun bəzi ərazilərində yağıntılı hava qeydə alınır. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında şimal-şərq küləyi, şərq rayonlarında isə mülayim şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu hava bəzi ərazilərində arabir yağıntılı olacağı proqnozlaşdırılır.